Bugün sağlamlığı ilə sınağa çəkilən Arif Məmməd Rəsulov nələrə etiraf elədi? Onun söylədiklərinə etinasız qalmaq mümkünsüzdür. Arzum odur ki, mən də digər insanlar kimi sağalım, belə işim olsun. Bir ailənin ürəyi bu qadınla döyünür. Son imkanlarına qədər onu müalicə eləməyə çalışsalar da, artıq bu iqtidarda deyirlər. Xarici ölkəni bizim gücümüz çatmayır. Ancaq ona deyiblə əməliyyat olunsan, sən bu xəstəlikdən azad olunarsan. İki dəfə ürək əməliyyatı keçirən 5 yaşlı Elton bəlkə də yaxşılıq nədir bilmir. Amma bugün onun məhz yaxşı insanlara ehtiyacı var. Həyat, 4 oktyabr, saat 22:15-də ATV-də.